Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə Qaxda vətəndaşları qəbul edib. O, Balakən, Qax və Zaqatala rayon sakinlərinin müraciətlərini dinləyib. Müraciətlər əsasən imtahanda müəyyən səbəblərdən iştirak edə bilməyən məzunların yenidən imtahanda iştirak etmə qaydaları imtahanın nəticələri ilə bağlı olub. Müraciət edənlərə bir daha imtahanda iştirak prosedurları izah olunub. Qarşıdakı günlərdə keçiriləcək imtahanlarda iştirak etmək üçün onlara qaydalar izah olunub. O cümlədən imtahan sualları cavab kartları ilə bağlı suallar cavablandırılıb. Komissiyanın səlahiyyətlərinə aid olmayan müraciətlərin araşdırılması və həll edilməsi üçün isə qeydiyyat aparılıb. Qəbulda əsasən vaxtı-vaxtında qeydiyyatdan keçməyən şəxslər müraciət edirlər. Çox təəssüflər olsun ki, biz baxmayaraq ki, bu qeydiyyat prosedurlarını ay yarım, bir ay yarım aparırıq və buna baxmayaraq yenə də axırıncı gün qeydiyyat bitəndən sonra kimlərsə müraciət edir ki, vaxtında qeydiyyatdan keçməyibdir və indi imtahanda iştirak etmək istəyir. Biz bilmirik, bəlkə yarım ildə qeydiyyat prosedurları geçsə, yenə də axırıncı gün kimsə müraciət edəcək ki, demək, qeydiyyatdan keçməyibdir. Və kütləvi imtahanlar aparılanda kontingentin formalaşması, onun binalar üzrə yerləşdirilməsi, hər bir abituriyent üçün siz bilirsiniz ki, onun adına aid olan cavab kartın çapı, onun adına aid olan kitabçanın çapı, bu çox mürəkkəb işdir və ona görə də bizə ən azı 10-15 gün əvvəl bu kontingent dəqiq məlum olmalıdır. Çox təəssüflər olsun ki, bu proseslər, baxmayaraq ki, ölkədə neçə ildir kütləvi bu qəbul imtahanları aparılır elektron formatda, ərzə qəbulu aparılır. Yenə də biz bu prosesləri görürük ki, düzdür, bizim abituriyentlər öz hüquqlarını çox yaxşı bilirlər. Amma onların üstünə düşən öhdəlikləri vaxtı-vaxtında yerinə yetirmirlər və bununla əlaqədar da problemlər, özləri üçün problemlər yaradırlar. Və çox təəssüflər olsun ki, biz bu problemləri həll edə bilmirik. Çünki texniki imkan artıq yoxdur. Qeydiyyatdan keçməyənləri biz imtahana buraxa bilmərik. O da qaldı ki, imtahanda müvafiq bal toplamayanlar, dövlət dilindən, Azərbaycan dilindən imtahanı məqbul, imtahandan məqbul nəticə almayanlar, onlar da növbəti mərhələyə buraxılmır. Bax, bu proseslər, təəssüflər olsun ki, ilbəil biz bunları müşahidə edirik və bu proseslər çox təəssüflər olsun ki, davam edir.